Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 30 noyabrdan başlayan və Azərbaycanda da olacağına dair xəbərdarlıq edilən maqnit qasırğası gələn həftədə davam edəcək. Ekologiya, Aza istinadla xəbər verir ki, Phobos Əhava Mərkəzinin aparıcı əməkdaşı Mixail Leus cümə günü başlayan güclü maqnit qasırğasının gələn şənbə gününün ikinci yarısında dayanacağını proqnozlaşdırıb. Onun sözlərinə görə, güclü qeyc səviyyəsinə çatan maqnit qasırğası hələ də davam edir, lakin yaxın gələcəkdə geomaqnit sahəsinin pozulmasının tədricən zəifləməsi gözlənilir. Eyni zamanda, gələn həftə yerin maqnitosferində aktivliyin daha bir artımı və yeni maqnit qasırğaları proqnozlaşdırılır. Sinoptik özə Telegram kanalında qeyd edib ki, o, gələn bazar ertəsi və çərşənbə axşamı qeyd olunacaq, aşağı intensivliyə malik olacaq.